çox çətin bir poeziya janrlarından biridir. 6-7 beyt, çox laf böyük qəzəl olsun tutarım 15 beyt. Amma bu kiçik şeir parçasında böyük bir həyat yaratmaq, lövhə yaratmaq, həyatın hər hansı bir sahəsini təsvir eləmək çox çətin məsələdir. Bu şairdən böyük bacarıq tələb edir. Qəzəl sözünün hərfi mənası ərəb dilində qadına kompliment demək, gözəllərə gözəl söz demək. Bax, mənası budur qəzəl sözünün. Ona görə də qəzəlin əsas məhəbbətdir mənası. Bu yaxınlarda heç yadımdan çıxmaz. Mənə bir yerdə irad tutdu bir nəfər ki, bir verilişə çağırmışlar, getmədim. Dedi, Vasim müəllim televiziya ekranlarından qəzəl deyir, gözəllər üçün qəzəl oxuyur, bizim verilişlərə gəlmir. Dedim, ay, valla, tiksinlərə qəzəli gözəl oxuyarlar da, sənin övün fələklisin. Sərə mən durub qəzəl oxuyursun. Sözün mənası elə budur da, bu belə oxunmalıdır. Amma bu sahədə yazmaq doğrudan çətin məsələdir. Çünki bu sahənin nəhəngləri olur. Füzuli kimi nəhəngi olur. Füzulidən əvvəl Nəsimi olub bizim böyük ayrımız dahi kişvəri olub. İnsaniyə saldı başıma bir sərvi sərbüləndi. Kim qəddi dilruba idi rəftari dilpəsənd. Göftara gəldi nagəha çivləli nuşxənd. Bir püstə gördüm onda tökərləli nuşxənd. Sordum, məgər bu dürcü dəhəndir, dedim. Dedi, yox, yox, dəvayı dərd-ü nihanın durur sənin. Bu indi müxəmməsdir, düzdür. Çətindir bunlardan sonra şeir yazmaq. Füzulidən sonra Füzuli elə özü bunu hiss eləyib. Baxmayaraq ki, Füzulidən qabaq Türk şeirinin böyük nəvaisi olub. Əlişir nəvai Cığatay dilində. Bizim özümüzün kişvərimiz olub, bizim, bayaq dedim, nəsimimiz olub. Çətin olub yazmaq, çünki əruzda Azərbaycan sözlərini, Türk sözlərini uyğunlaşdırmaq o qədər asan məsələ deyil. Buna görə də Füzuli kimi böyük bir nəhəng deyib ki, ol səbəbdən farisi ləfzi ilə çoxdur nəzmi kim, nəzmi nazik türk ləfzi ilə ikən düşvar olur. Ləhcəyi türki qəbuli nəzmi nazik etməyib, əksərən əlfazi namərbutuna həmvar olur. Məndə tofiq olsa bu düşvari asan eylərəm, novbahar olacaq, olğac tikəndən bərgi gül izhar olur. Bax, Füzuli öz yaradıcılığında bunu sözün həqiqi mənasında reallaşdırıb, yerinə getirib. Füzulidən sonra bizim yenə çox böyük şairlərimiz, gözəl qəzəlləri olan Nəbatimiz, Heyran xanımımız, hələ onlardan əvvəl, Füzulidən sonra əlbəttə onlardan bir qədər əvvəl, Sahib Təbrizi kimi iki dildə gözəl qəzəllər, şeirlər yazan Sahib Təbrizimiz olub. Nəhayət Seyid kimi bir nəhəngimiz olub, Seyid Əzim kimi bir nəhəngimiz. Və 20-ci əsrdə çox qüdrətli bizim şairlərimiz olub, qəzəl janrında yazan. 19-cu əsrdə Seyid Əzim məktəbin, Füzuli məktəbinin davamı kimi Əbdülxalıq Cənnəti, Mirzə Əbdülxalıq Yusif, Bahar Şirvani, nə bilim, hansının adını deyim, Yüz Ağaddaş Müniri, çox böyük şairlərimiz olub və 20-ci əsrdə bu qəzərin zirvəsində Əliağa Vahid durub ikinci yarısında. Azər kimi böyük sənətkarlardan sonra Vahid durub bu şeirin başında qəzərdə və mən heç vaxt yadımdan çıxmaz, Vahidin yubileyində bir məqalə yazmışdım, klassik qəzərimizin son beşiyi. Adım belə qoymuşdum Vahid haqqında. Doğrudan Vahid 20-ci əsrdə, xüsusilə ikinci yarısında qəzəlin əlçatmaz Azərbaycan dilində, sadə xalq dilində nümunələrini yaradır. Vahiddən sonra qəzəl yazmaq o qədər asan məsələ deyil. Amma sevinirik ki, həyat bir yerdə durmur, həyat, elm, sənət, ədəbiyyat inkişaf edir və 20-ci əsrin ikinci yarısından sonra da bu əsrin, 20-ci əsrin əvvəllərində də gözəl bizim qəzəl janrını davam etdirən şairlərimiz var. Əruz vəzinində gözəl, təkcə, mən demirəm qəzəl, müxəmməs, müstəzad, müsəmmən, cürbəcür, qəsidə, klassik şeirin bütün janrlarında qələmlərini sınayan və bu sahədə gözəl nailiyyətlərə yetişən şairlərimiz var ki, onlardan biri də
bugün yubileyinə yığışdığımız təntənəli surətdə 60 illiyini qeyd etdiyimiz Hacı Ələmdar Mahirdir. Bax, götürün qəzəli son dövrləri şahid, Ələkbər şahid, Həkim Qəni, Samit, Rüstəm Samit, çoxdur bizim qəzəl yazan şairlərimiz. Bizim ustadımız Ənvər Nəzərli, görmürəm mən Ənvər Nəzərli, neysə Ənvər müəllimi, xəstə də ola bilsin, gələ bilməyib. Bizim müqtədir şairimiz, mənim ustadım, mənim müəllimim. Şahin Fazil, onlar Azərbaycan dilində divan bağlamış şairlərimizdir bizim. Gözəl qəzəl, Zonalı Arif, harada bilmirəm, gəlib gəlməyib, görmürəm onu da. Gəlməyib azıyı. Hacı Soltan, çox bizim şairlərimiz var, qəzəllərini sınayan. Gözəl, klassik o qəzəli layiqincə davam elətdirən bizim şairlərimiz var. Biz bunları sevə-sevə oxuyuruq və sevinirik ki, klassik ədəbiyyatımızın bu ölməz janrları məhv olmur. Bugünkü şəraitdə yeni-yeni bizim sənətkarlar tərəfindən yeni-yeni çalarlar kəsb eləyir, yeni məzmun kəsb eləyir. Amma əruzun həmin o bəhirləri öz yerində qalır. Həmin bəhirlərdə biz onların yaradıcılığının yeni-yeni nümunələri ilə tanış oluruq, onların sənətindən zövq alırıq. Və onları biz qulaq asanda nə isə klassik şairlərin də ətrini yeri gəldikcə onlardan duyuruq. Bax, indi Səbuhi Qaratellər oxudu, çox gözəl oxudu, müəllizə, rəhmətli xan düşdü yadıma. Xanın Qaratelləri düşdü mənim yadıma. Bülbülün, bizim böyük, onun Qaratelləri düşdü yadıma, Nadir müəllimin orada söhbət edildi, Hacı Tələtlə. Dilkeş oxudu, rəhmətli Zülfü düşdü yadıma, Allah ona da rəhmət eləsin. Yəni, bugünkü sənətkarlarımız sənəti inkişaf elətdirirlər, amma o köhnə bünövrə, ki, əsas o dayaq nöqtəsi odur, köhnə bünövrə yerində durur, bunlara qulaq asanda bizim bu böyük indiki sənətkarlarımıza, böyük ustadlar, sənətkarlar yada düşür, bir daha onlara rəhmət oxuyub, onların sənətinin böyüklüyü haqqında ürəkdən düşünürük. Bax, Hacı Ələmdar bugün Azərbaycan ədəbiyyatında klassik formada əruzda yazan bizim ən gözəl şairlərimizdən biridir. Hacı Ələmdar yaradıcılığında qəzəl, qəsidə, müxəmməs, müsəddəs, müsəmmən, nə bilim, hamısı, müəşşər, hamısı, qəsidə, rübai, hamısı öz yerli yerində işlənir və Hacı Ələmdar yeni söz deməyi bacarır. Bu şairdən böyük məharət tələb edir. Yəni, qəzəldə Füzulidən sonra, Seyid kimi nəhəngdən sonra, və üstəlik 20-ci əsrin ikinci yarısında Əliağa Vahid kimi bir azman sənətkardan sonra söz demək, qəzəldə neysə bir fikir söyləmək o qədərdir. Hələ mən Mir Mehdi Seyidzadəni demirəm, Səməd Urğunun gözəl qəzəlləri var bizim böyük şairimizin, Süleyman Rüstəmin gözəl qəzəlləri var. Yəni, ustad şairlərdən söhbət gedir və eyni zamanda bu gənc, lakin sənətdə püxtə şairlərdən söhbət gedir, Ələmdar yaradıcılığı xüsusi bir yer tutur. Ələmdarın o rəhmətlik gözəl muğam bilicisi, mən deyərdim hətta gözəl xanəndəmiz, mən kişilərdə onun kimi kəsmə şikəsində oxuyan görməmişəm, heç inanmıram da bundan sonra görəm. Hacı Hidayət, Allah ona rəhmət eləsin qəni. Hacı Hidayətin o rəhmətə gedəndə gözəl bir yazmışdı qəzəl ki, Küyi canlandan nəhayət gəldi bir dəvət sənə, məlum oldu vəslə yetmək üçün çatıb növbət sənə. Çox gözəl deyil, bikirdim. Mənim ən çox sevdiyim beytlərdən, Hacının çox şeirləri mən sevirəm, bu beytmə çox ləzzət eləyib, bir neçə yerdə də bunu demişəm. Yəni, Hacı bikir söz deməyi bacaran, əruzun klasik şeirimizin bütün normalarına riayət eləyən və bu qəlbin içində yeni sənət nümunələri yarada bilən bir şairlərimizdən biridir. Nardaran, Afşeronun ən qədim kəndlərindən biridir. Elə Hacı Ələmdarın oradan çıxmağı o ənənələrə sədaqətin nəticəsidir. Oradan Hacı Şəhəri Tuti, həm böyük din alimi, həm də gözəl şair çıxır. Hacı Mail çıxıb oradan, Allah ona da rəhmət eləsin həqiqsinə. Hacı Mailin o məcməvi şəranı davam elətdirməyi. Ələmdar Mahir də, bax bu məclislərdə pişib, Nardaran mühitində yetişib, pişib o dindar, o Allah sevər, Azərbaycanın qədim güşələrindən birində göz açıb, o mühiti görüb,
o kişilərin nəfəsini duyub və gəlib belə bir yerə çatıb. Nardaranda din də güclüdür, musiqiyə məhəbbət, ədəbiyyata məhəbbət, şeirə məhəbbət, əruza məhəbbət, qəzələ, qəsidiyə məhəbbət, əhl-i beyt tərənnümünə məhəbbət, üstəlik irfani söhbətlərə məhəbbət xüsusi bir vüsət tapıb ki, onu Hacı Ələmdar Mahir özünün yaradıcılığında çox gözəl davam elətdirir. Yəni, ənənə var, kök var, ona söykənib, bugünkü şəraitdə onun çox gözəl inkişaf elətdirir və ləyaqətlə də davam elətdirir. Hacı maşallah, cavan oğlandır, nə olub Hacıya? Bax, maşallah, mıx kimidir, bax, oturub burada görürsünüz özü də. Yaxşıdır, xüsusiyyəti daha da gülər belə. Hacıya mən can sağlığı arz edirəm, yeni-yeni yaradıcılıq uğurları arz edirəm. Hacının hələ çox, çox gözəl şeirlər yazıb, mən inanıram ki, hələ Hacının çox yazılmamış, lakin burada olan o şeir nümunələrinin şahidi olacaq. Hacının yeni divanlarının biz şahidi olacaq. Çünki Hacının bütün qəlbi, bütün daxili poeziyanandı, əruzlandı, şeirləndi, musiqi iləndi. Hələ biz onun açılmamış çox-çox şeirlərini oxuyacaq. İnşallah bizə hələ onun yeni-yeni divanlarının, yeni külliyyatlarının, yeni şeirlərinin gözləyir ki, onu bizə gəlib çatdırsın. Biz də oxuyub onlardan bir daha. Onsuz da Hacı yazmasa da bundan sonra nə yazıbsa kifayət Hacı üçün. Amma bu cür adam yerində saya bilməz. Gərək həmişə yazsın, davam elətdirsin. Mən uğurlar arz edirəm Hacıya. Can sağlığı arz edirəm. Hacıya o tutduğu yolda daha səbatla irəli getməyi arzulayıram. Bizim klassik şeirimizi, qəzəliyyatımızı, ədəbiyyatımızı və bununla birlikdə bütövlükdə Azərbaycan poeziyasını inkişaf etdirməkdə yeni-yeni müvəffəqiyyətlər diləyirəm. Hacının Allah canını sağ eləsin. Bax, bugünkü elə məclis sözü göstərir ki, Hacını sevərlər çoxdur. Yəni, bizim klassik şeirimizi, klassik poeziyamızı sevənlər çoxdur və əruzla yazılan şeirlərə rəğbət xalqımızın içində, kökümüzdən, qədimlərimizdən, ənənələrimizdən gələn bu rəğbət gündən günə də artmaqdadır. Mən burada çox gözəl musiqi xadimlərini görürəm, bizim görkəmli ifaçıları, xanəndələrimizi, müğənnilərimizi, sazəndələrimizi. Bunlar hamısı Hacının yaradıcılığına, Hacının sənətinə olan məhəbbətinin nəticəsidir ki, Hacı bax, bu günləri belə bir gözəl məclisin əhatəsində oturub, belə bir gözəl məclisin əhatəsində oturan Hacı Ələmdar yəqin ki, daha gözəl şeirlər yazıb, ilhamını daha da o şeirin geniş meydanında çapmalıdır. Can sağlığı arz edirəm Hacıya. Mənim indi uzaq yerdən gəlmişəm, bir dənə Hacını öpəcəyəm mən də. Amma bir şeir istəyirəm deyəm, Əhəd Qəzai mənim dostum buradadır. Deyir ki, xastəm zilebe vey dobu sevo qoftəm tərbiyyəti konzebabi lütf xəsira. Qoft, yeki bəs bovəd əgər dostani, azmude fitnə bovəd bəsira. Umre dobovəd bu seyi mənu hərgez, umre dobarı ra nədadi əm kəsira. Ha, bu şeyi nə istəyim? Tərcüməsini deyəcəyim, görəm belə baxırsınız mənə, qulam sən dayısına baxan kim? Deyəcəyim tərcüməsini də sizin üçün. Deyir, sevgilimin dodağından bir iki buğse istədim. Və dedim ki, qapında, kandarında yıxılmış o çör-çöpə rəhmin gəlsin. Dedi ki, əgər məhəbbətdirsə, istəkdirsə, biri kifayətdir. İki dənə olsa başqa təmənnaya düşərsən. Çox olsa başqa təmənnaya, mənim hər buğsem bir ömrə bərabərdir. Mən iki ömrü heç kəsə verməmişəm. Bax, Hacını belə bir məhəbbətlə öpürəm. Yeni-yeni yaradıcılıq uğurları, can sağlığı və yeni-yeni şeir nümunələri Hacıdan gözləməklə öz məhəbbətimi ona izhar edirəm. Bir daha təbrik edirəm. Can sağlığı uğurlar. Qurban olaram hüsnünə, ey qəmliyə qəmxar. Qurban olaram hüsnünə, ey qəmliyə qəmxar.
Qoyma məni qəmxanədə tənha bu yaşımda. Gənclikdə də mahir sözü boş söyləmədim mən, Etməz qələmim hər sözü inşa bu yaşımda. Kim yaşatsa sözü aləmdə əgər, əlbəttə, Söz bilənlər deyəcəklər belə ustadə yaşa, Elə sürətlə gəlib keçdi cavanlıq dövrü, Bilmədim mahir haçan doldu bu dünyada yaşa. Var yeri şair kimi bir ad qoysam şeiridə, Mahirəm haqdan qoyulmuşdur bu imza üstümə. Mahir istərsənsə yer tapsın sözün hər qəlbidə, Hər sözü iqdam edəndə başla bismillah ilə. Yenə bir ifanı dinləyək. Çıxış edir İlkin Əhmədov. Şənədi hər iki dünyanı mənə Ümidi vəslinə Ümidi vəslinə Hicrinə yanmaq xoşdur Gözəlim rəhmələ çox görmə Bu hicranı mənə balım Xoşdur, gözəlim rəhmələ çox görmə bu hicranı mənə Tərk edərdim Tərk edərdim sənə qurban deməsəydim bu canı Şövqü vəsli nəziz etdi bu qədər can mənə yaydad Ayda da haycanım Hər ki dərdiyəm sənə qurban deməsəydim bu canı Vəslim bu qədər Şövqü vəsli nəziz etdi bu qədər canı mənə Görmədən
eşki biyabanını bir dəm zahir görmədən eşki biyabanını bir dəm demə divanə utan, atma bu böhtanı mənə. Hər şeyin surəti vardır, aman, aman. Hər şeyin surəti vardırsa da bir mənası var. Göstərən kimdir bu surətdəki mənanı mənə? Aman, aman. Görmədən eşki biyabanı bir dəm zahir demə divanə utan, atma bu böhtanı mənə. Hər şeyin surəti vardırsa da bir mənası var bana. Göstərən kimdir bu surətdəki mənanı mənə? Son nəfəsdə o mələk mənzəri görsəm mahir. Son nəfəsdə o mələk mənzəri görsəm mahir. Versələr istəmərəm, versələr istəmərəm. Belə mülkü Süleyman mənə, aman, aman, aman. Yarım, aman, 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 dadı bir yax, ayan, yarım, aman. Baxdım maral kimiyə, bilmədim maral kimiyə. Thank you.
düşür, saçıma dem düşür, aylar tez ötüşür, saçıma dem düşür, bilmirsem ah demler, ay kız nereden düşür.